Bir neçə gündür ki, Naxçıvanla sərhəddə tikilməsi gözlənilən metallurgiya zavodunun başqa yerə köçürüləcəyi barədə informasiyalar dolaşır. Ermənilər bu fikir dəyişikliyini güya tikintidə çalışanlar üçün Azərbaycan tərəfindən təhdid olduğu ilə əlaqələndirirlər. Ancaq məsələ ondadır ki, Amerika kimi dövlət belə bir müəssisəni təhdid olan ərazilərdə tikməyə maraq göstərməzdi. Deməli, səbəb başqadır. Haylar zavodu indiki ərazidə inşa etməklə Kərki kəndinin qaytarılmasını qeyri-mümkün etmək üçün bu addımı atır. Bir neçə gün öncə Ermənistanın Ətraf Mühit Nazirliyindən belə bir bəyanat da verildi ki, onlar ESPO konvensiyası çərçivəsində Azərbaycanla informasiyanı bölüşmək kimi məcburiyyətə sahib deyillər. Metallurgiya zavodunun ekoloji normaları pozmadığını iddia edən nazirlik, Bakının tikinti işlərini dərhal dayandırmaq çağrışını qəbul etməyəcəklərini bildirir. Hətta bir qədər də irəli gedərək Azərbaycan tərəfinin aktivliyini Amerika kapitalına zərbə kimi qiymətləndirəcəklərini vurğuluyurlar. Trans sərhəd çayların çirkləndirilməsi və ölkələrin sərhədlərinə yaxın müəssisələrin, ekoloji təhlükə mənbəyi sayıla biləcək müəssisələrin yaradılması mütləq qonşu ölkələrlə razılaşdırılmalıdır. Və biz bunu Ermənistandan tələb edirik. Bugün Azərbaycan ictimaiyyəti, qeyri-hökumət təşkilatları artıq bu məsələ ilə bağlı Ermənistanın rəsmi orqanlarına müraciət ünvanlayıblar. Və beynəlxalq ekologiya sahəsində fəaliyyət göstərən ekspertlər və qeyri-hökumət təşkilatlarının nümayəndələri də bu müraciətə qoşulublar. Ona görə mən hesab edirəm ki, Azərbaycan hökuməti də burada kənarda qalmamalıdır. Yer gəlmişkən, həftə içi Environmental Protection First koalisiyası Ermənistanın Cənubi Qafqaz ekologiyasını fəlakət bölgəsinə hamı üçün faciəyə çevrilməsi ilə bağlı bəyanat yaydı. Sənəddə qeyd olunur ki, Ermənistanın Ətraf Mühit Nazirliyinin Arazdəyən ərazisində tikilməkdə olan metallurgiya zavodu ilə bağlı saymazyana cavabı məyusluq doğurur. Stat, Ermənistan tərəfinin cavabı əməkdaşlığı inkar etmək, ESPO konvensiyasının tələblərini pozmaq və mövzudan yayınmaqdır. Ermənistan, zərərin həcminin ölçülməsi və potensial həllərin müəyyən edilməsi üçün beynəlxalq heyətlər və region ölkələrinin vətəndaş cəmiyyəti nümayəndələrini cəlb etməli. Eləcə də texniki ekspertiza, monitoring və qiymətləndirmə aparmaq üçün əlverişli mühit yaratmalıdır. Statın sonu. Bax belə, rəsmi Bakı bu sahədə diplomatik səylərin nəticə verəcəyinə inanır.